Salam əziz izləyicilər, mən uzman fizioterapevt Əziz Dəvişov. Bugünkü mövzumuz uşaqlarda ən çox rastladığımız problemlərdən biri olan geni valqum problemidir. Geni valqum X formalı dizlər deyə də bilirik. Bu problem uşaqlarda daha çox bəlli bir yaşa qədər fiziolojik olsa da, xüsusən 5-6 yaşa qədər bəzən hər hansı bir problemlərə bağlı da yarana bilir. Bu problemlər nələrdir? Birincisi, D vitamini əksikliyinə bağlı raşitizm problemləri varsa ola bilər. İkinci, metabolik xəstəliklərdə. Üçüncüsü isə daha çox artıq çəkisi olan uşaqlarda biz dizlərdə bu cür deformasiyaları görə bilirik. Bu deformasiyalar bizdə nə problem yaradır? Gələcəkdə çanaqda asimetriya, onurğada digər ikincil problemlər, duruş problemləri yarada bilir. Yeriyərkən uşaqlarda davamlı dizlərin bir-birinə yaxın olmasına bağlı olaraq yıxılmalar, ayaqların bir-birinə dəyməsi, travma alması bunlar müşahidə edilir. Əgər sizin də uşağınızda X formalı diz problemi varsa, göstərdiyim hərəkətləri mütləq şəkildə evdə təkrarlayın.